Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla ABŞ Dövlət Katibi Mike Pompeo arasında görüş keçirilib. Görüşdə Dövlət Katibinin müavini Steven Began da iştirak edib. Ceyhun Bayramovla görüş başa çatıb. Verilən məlumata görə, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində son vəziyyətlə bağlı müzakirələr aparılıb. Ceyhun Bayramov Ermənistan tərəfinin deskriptiv siyasəti, Azərbaycanlı dinc əhalinin məqsəd yönlü şəkildə atəşə tutulması, xaricdən muzluların və terrorçuların kütləvi cəlb olunması və s. məsələlər barədə ətraflı məlumatlar verib. O vurğulayıb ki, Azərbaycanın haqlı mövqeyi BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsində və digər beynəlxalq təşkilatların müvafiq sənədlərinə əsaslanır. Söhbət zamanı həmçinin Azərbaycan-ABŞ ikitərəfli əlaqələrinə dair məsələlər üzrə fikir mübadiləsi aparılıb.